Salam aleykum hörmətli izləyicilər. Batandartdakı işimiz, Batandartdakı layihəmiz xeyirli uğurlu olsun inşallah. Da Allah ev yəsinə də xeyir versin. Gərək əlin zəhmətindən baxıb fəxr eləyəsən, onunla sevinəsən ki, bax iş belə olar da. Maşallah olsun. Çox ideal, çox gözəl. Həqiqətən də çox super. Allah ev yəsinə xeyir versin. Baxa bilərsiniz, bu da tarsovka boya, kolonlar. Ondan sonra baxa bilərsiniz. Hər şey gözəl, ideal. Maşallah olsun, göz oxşayır. Xeyirli olsun. Amma belə bir şey, belə bir iş, belə bir görünüş, belə bir səliqəli, tam səliqəli, maşallah olsun, tam səliqəli. Xeyirli olsun inşallah.